Rusiyanın Xarici İşlər Nazirliyi Aşqabadda məktəblərdə rus dilli siniflərin bağlanması ilə bağlı Türkmənistana nota verib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Rusiya Xarici İşlər Nazirliyində Aşqabadda yeni tədris ilinin başlanması ərəfəsində məktəblərdə rus dilli siniflər sanitar gigiyenik normalara riayət olunmasının vacibliyi ilə əlaqədar bağlanmasına diqqət yetirilib. Aşqabaddakı Rusiya səfirliyi Türkmənistan tərəfinə məlum məsələyə aydınlıq gətirmək üçün müraciət edib və indiyə kimi cavab almayıb. Bununla əlaqədar Rusiya Xarici İşlər Nazirliyi Türkmənistan Xarici İşlər Nazirliyinə Türkmənistanda rus dilinin, Rusiyada türkmən dilinin öyrənilməsi təşviqini təmin edən iki ölkə arasındakı 2002-ci il aprelin 23-də imzalanan dostluq və əməkdaşlıq haqqında müqaviləyə cavab verən rus dilli siniflərin bərpa edilməsi məqsədi ilə vəziyyətə aydınlıq gətirilməsi üçün nota göndərib. Rusiya Xarici İşlər Nazirliyinin məlumatında qeyd olunub ki, Türkmənistan tərəfinin iki ölkə arasında dostluq münasibətlərinin ənənələri ruhunda ölkədə rus dilində təhsil sferasının ixtisarına imkan verməyəcəyinə ümid edirik. Nərmin Aydınqızı, Baku TV.